İbrahim Lələyev təkcə masallının deyil, əslində hər birimizin qəlbimizin qəhrəmanıdır. Və onun timsalında bu bulaqda şəkilləri həkk olan igidlər bizə Qarabağın azadlığını verən qəhrəmanlardır. Hansı ki onların ailələri bugün gözü yaşlı qalıb ki, biz həyatımıza davam edə bilək. Biz uşaqlarımızı azad, firavan ölkədə xoşbəxt böyülə bilək deyə onların bacılarının gözü yaşlı qalıb. Onların analarının boynu bükük qalıb. Bəy otağı deyə atalarının əziyyətlə ərsəyə gətirdikləri evlərində indi onların şəhid düşələri yer alır. Mən hər birimizdən xahiş edirəm, şəhid tədbirlərinə sadəcə olaraq gedib görsənmək üçün deyil. O ananın, o atanın, o bacının, o qardaşın doğrudan da dərdinə şərik olmaq üçün gedin. Ürəyiniz yandığı üçün o qapını açın. Və evinizdə böyüyən hər körpə nəslə o qəhrəmanlardan danışın. Onlardan danışın ki, unutmasınlar. Unudulmasın. Dünya 5 günlükdür. Atalar düz deyil. 5 günlük dünyadır. Yaddaşımız çox zəif. Amma daim xatırlananlar bizim yaddaşımızdan silinmirlər. Bu bulaqda, abidələrdə, kitablarda, qəzetlərdə, hətta evlərindəki guşələrdə o şəhidləri unutmamaq üçün ərsəyə gəlir. Bu işdə əziyyəti olan hər kəsə təşəkkür edirəm. Ən əsas da mənə çox xoş təsir bağışladı ki, İbrahimin timsalında bu bulaqda digər şəhidlərimizin şəkillərinə də yer verirlər. Sağ olsun bu ideyanı düşünənlər. Və İbrahimin sayəsində bu bulağı ziyarət edənlər o şəhidlərin hər birinə rəhmət oxuyacaq. Allah şəhidlərimizin ruhunu şad eləsin. Zaten onlar cənnətdədirlər. Bir şeir də mən səsləndirmək istəyirəm. Onu da qeyd edim ki, İbrahimə həsr elədiyim şeirim Türkiyədə də musiqi bəstələnib, Türkiyədə də qiraətçilər tərəfindən səsləndirilib və Xarı Bülbüllər kitabında yer alıb. Əli bəy Azərinin Xəzən jurnalında yer alıb və bugün burada yazarlarımızdan biri də iştirak edir. Elə şəhidimizin yaxın qohumlarından biri Meyxoş Abdulla iştirak edir. Onun əməyini də unutmaq olmaz. Necə ki biz varıq, qələbimiz yazır. Gücümüz çatdığı qədər, bacardığımız qədər şəhidlərimizi gələcək nəsillərə də tanıtdırmağa çalışacaq. Düzdür, biz anaların, ataların, ailələrinin qəlbindəki yanğını söndürə bilmərik. İtki çox ağır şeydir. Ama